İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Azərbaycana 4000 raket atılacaq və Bakı məhv ediləcək. Konkret Az Armen Presi istinadla xəbər verir ki, bu sözləri İran Silahlı Qüvvələri Baş Qərargah rəisi General Məhəmməd Baqiri söyləyib. O, münaqişənin kəskinləşəcəyi təqdirdə Azərbaycana 4000 raket ataraq Bakını məhv edəcəkləri barədə sərsəmləyib.